beten sağ olsun. Gözü yaşlı yârim, kalmayıptı halim. Bu dünyadan göçtü sevgili yârim. Bela olsun bil ki istemezdim ben de, üzülmezdin sen de, beni bağışla. Ne olur sevgilim, sil gözün yaşını, sen dik tut başını, beten sağ olsun. Biteceği hasrette, sevgilim elbette, kavuşar cennette, sevenler bir gün. Beni senden aldı, torpağa ayrı saldı, ayağından üzülme, başın... Berat Dağlı'yın abi! Bir de gün kemerine... Yol verin. Her şeyi yol verin. Yol verin. Bunu verdi. Tarık'a adını kızıl harflerle yazdırdı. Yani Allah-u Teala ordumuza güç kuvvet versin. Allah-u Teala askerlerimizi muhafaza eylesin. Allah-u Teala tezgür zamanda galebe nasip eylesin inşallah. Allah-u Teala düşman ordularını perişan eylesin inşallah. Ey Arif kardeşim. Ve salat ve selam ala Resulü'nün şahını kemeyyitün. Ve innehüm meyyitün ve ala alihi ve sahbihlerine izah efetlesler kusübe. Kalu in. Amin. Vahdina ve mülkina ilal hakkı ve ilal tarih ve müşterliyiz. Amin. Bir bereketin Nurhani Hazim. Amin. Ve bir Allah'u ekber. Allah'u ekber. Azerbaycan oldu feda, Azerbaycan eşirin canım. Torpağı zuhrunda şehit verdiysen ucalar, karıştı torpağ ile son damla kanda. Sen canını gayretini korumak için verdin, millet için, halkın için, torpağ için verdin. Vatan sağ olsun dedin, öldün vatan uğrunda. Ölmedin aslında, şehit olmak için verdin. Bizde ne korku ne telaş, adalet haktı bu savaş. Ben öz vatanı sevmişem, vatan sağ olsun demişem. Sen bu torpağın oğlusan şehit. Sen bu torpağa bağlısan şehit. Sen anadan doğulmuşsan şehit. Sen bu torpağın oğlusan şehit. Sen bu torpağa bağlısan şehit. Ruhu var ruhum eyleyir tazim. Sen anadan doğulmuşsan şehit. Yavaş. Resulatülü Fatiha.
Allah rahmet eylesin. Allah rahmet eylesin. Hadi, ayağa atın, göt sıyır buyurun. Kendimizin, mektebimizin en özne mahsus hususiyeti olan, unikal hususiyeti olan bir şagirdi olmuştur. O her zaman okuduğu zaman öz hazırlığıyla, öz samimiliğiyle, vatanperverliğiyle seçilirdi. Ve her zaman torpaqlarımızın ermeni faşistleri tarafından işgal olunmasıyla barışmırdı. Ve okuyarken de deyir ki, o gelecekte hərbçi olacak ve torpaqların azad olunması için mübarizasını devam ettirecek. Bugün o öz yoluyla giderek en yüksek zirveye yükseldi. Ben inanırım ki bugün bütün Azerbaycan tutalıdır. Tural'ın davamçısıdır. Biz bir yumruk gibi birleşerek Ali Baş Komandanın arkasında dayanırız. Ve bütün torpaqlarımızın azad olunması için sona kadar gideceğiz. İnşallah. İnanırım ki bizim şanlı bayrağımız Şuşada Xan kəndində dalğalanacaq. İnşallah. Allah Turala və bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Yaralılarımıza can sağlığı versin. Amin. Və öndə olan əskərlərimizə Allah qorusun və amin. Öz yollarını sona qədər davam etdirə bilsin. Amin. Allah rəhmət eləsin. Amin. Sağ olun. Əziz cəmaət, çox sağ olun. Allah sizdən də razı olsun. Mən bir şey burada xatırlatmamaqdan keçə bilmərəm. Danışmaq həqiqətən də, yəni burada olanlar onu danışmaq istəyənlər, onu həqiqətən bilirlər ki, insanın ürəyi doludur, amma danışa bilmir. Mən gələndə Arif qardaşı görə bilmədim. Ona başsağlığı verə bilmədim. Təxminən bir yarım saatdan sonra getdim, bir görüşdüm onunla. Yarımçıq qoyub, şəhidli sirvəsə yüksəlifdi. Allah ona qəni-qəni rəhmət versin. Onsuz da qardaş bir dua edir. Onların məqamı ən yüksək məqamdır. Bayaq da Kemal Efendi Arif qədər sənə dedi. Sənin həmişə alnın açıqdır. Başın dikdir qardaşım. Sən şəhid adasısan. Qardaşım. Təkcə də bu şəhid sizin üçün yox. Bütün Azərbaycanın, bütün vətəninin şəhidi. Allah bütün şəhidlərimizə bir daha rəhmət eləsin. Amin. Allah əskərlərimizə güc, qüvvət versin. Ruhiyyətliyi versin. Amin. İnşallah ki, bayaq da müəllim də xatırlatdı. Bizim üç şəhidli bayrağımız Xan kəndində Şuşada tez bir zamanda dağlanacaqdır. Onun üçün də bizə düşən vəzifə arxa cəbhədə olaraq buradan dua etməkdir. Biz də Ali Baş Komandanın arxasında bir yumruq kimi birləşmişik. Baxın burada heç bir ayrılıq seçirik görmədən burada da onu nümayiş etdiririk. Allah cəbhədə olan əskərlərimizə güc qüvvət versin. Vətənimiz sağ olsun, dövlətimiz sağ olsun, Ali Baş Komandan sağ olsun. İnşallah ki, onun siyasət nəticəsində tez bir zamanlarda torpaqlarımız işğaldan azad olacaq. İnşallah. Biz də inşallah ki, oralara gedib, oralarda bir namaz qılacaq, ziyarət edəcək onları. İnşallah. Sağ olun, Allah sizlərə də can sağlığı versin. Çox sağ olun, qardaşlar. Təkbir! Allah-u Ekber! Allah-u Ekber!